Hello children, salam uşaqlar. Happy campers, birinci sınıf dərsliyinin birinci dərsini keçirik. Unit 1, Lesson 1, birinci bölmə, birinci dərs. İlk öncə gəlin şəklə baxaq. Şəkildə biz iki uşaq görürük. Nate, Kate. Oğlanın adı Nate, qızın adı Kate'dir. Və gəlin indi onları dinləyək. Track 2. Nate and Kate, hi, hello. Nate and Kate, hi, hello. Hi, I'm Nate. Hello, I'm Kate. Onlar ne deyirler? Hi, salam. I am Nate. Mən Nate'm, yani öz adını deyir. Hello, salam. I'm Kate. Mən Kate'm. Hello və hi, hər ikisi salam deməkdir. Lakin, rəsmi şəkildə salamlaşarkən hello sözündən istifadə olunur, qeyri-rəsmi salamlaşarkən hi sözündən istifadə olunur. Yəni, özümüzdən böyüklərlə, tanımadığımız insanlarla salamlaşarkən hello deyirik. Lakin, yaşıdlarımızla və ailə üzvlərimizlə salamlaşarkən hi deyirik. Adımızı deyərkən isə ya deyə bilərik. Məsələn, My name is Fidan. Mənim adım Fidandır. Və ya I am Fidan. Mən Fidanam deyilir. Keçək buradakı mahnımıza. Gəlin ilk öncə dinləyək və sonra tərcüməsini edək. Track 3. The Happy Campers Song. Gəlin mahnımızın sözlərinin tərcüməsinə baxaq. İlk öncə happy campers, xoşbəxt düşərgəçilər, xoşbəxt kampçılar deməkdir. The happy campers song, xoşbəxt düşərgəçilərin mahnısı deməkdir. Clap your hands, əllərinizi çalın, and move your feet və ayaqlarınızı tərpədin. Let's have fun, gəlin əylənək, dance to the beat, yəni ritmlə rəqs edin. Happy campers everywhere. Xoşbəxt kampçılar hər yerdədir. Happy campers hands in the air. Xoşbəxt kampçılar əllər havadadır. Spin around. Ətrafınızda dönün. Move your feet. Ayaqlarınızı hərəkət etdirin. Hands up high. Əllər havadadır, yəni yuxarıdadır. Clap to the beat. Yəni ritmlə əl çalın deməkdir. Uşaqlara bu sözlərin tərcüməsi elə də önəmli deyil, çünki mahnı elə bir mahnıdır ki, uşaqlar bu mahnını oxuyarkən hərəkətləri edəcək və avtomatik tərcüməni biləcəklər. Keçək növbəti səhifəmizə.
Ve bu sayfada biz rəqəmlərlə tanış olacağıq. Gəlin ilk öncə mahnımızı dinləməmişdən əvvəl rəqəmləri şifahi şəkildə deyək. 1, 1, 2, 2, 3, 3, 4, 4, 5, 5, 6, 6, 7, 7, 8, 8, 9, 9, 10, 10 deməkdir. İndi isə gəlin rəqəmlərə aid olan mahnımızı dinləyək. Track 4. Listen and point. Vocabulary. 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 One. One. Two. Two. Three. Four. Five. Five. Vocabulary. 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 Six. Six. Seven. Seven. Eight. Nine. Nine. Ten. Ten. Vocabulary. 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 Bu səhifədə isə biz yoldaşımızın adını soruşmağı öyrənəcəyik. Deyəcəyik. What is your name? Sənin adın nədir? Bir də deyirəm, what is your name? What nə deməkdir? Your sənin, name adın. Yəni, sənin adın nədir? Və cavab verəcəyik, my name is Lee. Mənim adım Lee-dir. Və ya, my name is Aysu. Mənim adım Aysu-dur. Sağollaşarkən isə goodbye, yəni xudafiz deyirik. Goodbye. İndi isə gəlin bu sözləri mahnıda dinləyək və onlarla bərabər oxuyaq. Track 6. Listen and sing. Then act it out. Hi, friend. Burada nə deyilir? 1, 2, 3. 1, 2, 3. My name is Lee. Mənim adım Lee-dir. Hi, hi. Salam, salam. What's your name? Sənin adın nədir? 4, 5, 6. 4, 5, 6. My name is Nick. Mənim adım Nick-dir. Hi, hi. Salam, salam. What's your name? Sənin adın nədir? 7 and 8. 7 və 8. My name is Kate. Mənim adım Kate-dir. Hi, hi. Salam, salam. What's your name? Sənin adın nədir? 9 and 10. 9 və 10. My name is Chen. Mənim adım Chen-dir. Bye, bye. Sağ olun, sağ olun. Goodbye. Xudafiz. Və bugünlük də dərsimiz bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. İzlədikdən sonra kanalıma abunə olmağı və bəyənməyi unutmayın. Goodbye!